Geç. Esselamu aleyküm izleyiciler. Ben bugünleri Kiev'de, yani Ukrayna'da bunların poşt hizmetindeyim. Buranın adı Nova Poşta'dır. Ve burada böyle bir şey varsa borçsan ve başta olabilirim. Ya. Göstereyim. Zaten bundan desen Azerbaycan'da da düzeltebilirler de, görmüşüm internette. Bunun adı poştamatdır. Yani sənə bağlama gələndə və yaxud da pasılkada, yəni və yaxud da nəsə bir şey gələndə və gəlirsən, buradan görsən QR kod. Bunların öz proqramı var. QR kodu oxudursan, bu yeşillərdən biri açılır. Görsən, cürbəcür ölçülərdir. Böyük yeşillər də var, bazı yeşillər də var. İndi sən pasılka nə boyda olsa, ona uyğun yeşiyə qoyurlar da. QR kodu oxudursan, yeşiyə açılır, pasılkabı götürürsən, sonra bağlayıb çıxıb gedirsən. Ha, o bazı pasılkalar içində. Sən burada nə vardı? Saat onu göstər. Bizdə burada, gəlin. Qapının altında belə klubda var. Bura əlillər üçün, qocalar üçün, uşaqlar olanlar üçün, gözü görməyən adamlar üçün, gözü görməyən adamlar üçün də o klubdan basanda adamlar gəlib onlara kömək edir. Sən Allah razı olsun. Keçək içəri. Çərsi bağ verədi. Hə, saatini pasta kamerakandırın.